Anonsunu etdiyimiz xəbər barədə az sonra hələlik isə davam edirik. Yenə də Naxçıvanla reportajımız var. Havası, suyu, təbiəti ilə məşhur olan Füsünkar Batabat yaylağı və Batabat gölü. Naxçıvana gələn həm yerli, həm də xarici turistlərin daha çox üz tutduğu məkamlardan biridir. Şahbuz Dövlət Təbiət Qoruğunun ərazisində yerləşən Batabat daha ətraflı sürətdən izləyək. Turistlere tövsiye edirik ki gelsinler bura geldiğinde hem gezecekler hem de ki burada kentlilerden hususi güzel bir mahsul elde edecekler. Bu bal en güzel baldır. Hər fəsildə özünə məxsus gözəllikləri ilə turistlərə quzaq açan Naxçıvanın Şahbuz rayonunda dağlar qoynunda yerləşən Batabat yaylağı və Batabat gölü. Muxtar Respublikaya gələn turistlərin ən çox üz tutduğu məkandır Batabat. Zəngəzur Milli Parkına daxil olan Batabat gölü və Batabat yaylağı. Flora və faunasına görə nəinki Şahbuz rayonunda, eyni zamanda Naxçıvanda ən inkişaf etmiş təbiət abidələrindən biri hesab olunur. Batabat gölü və Batabat yaylağı həm qış, həm də yay aylarında həm yerli turistlərinin, eyni zamanda xarici ölkələrdən gələn turistlərin də daha çox üst tutduğu turizm məkanlarından biridir. Dəniz səviyyəsindən 2242 metr yüksəklikdə yerləşən bu əsrarəngiz təbiət mənzərəsinin daha bir orijinallığı öz mənbəyini bulaq suyundan götürməsidir. Muxtar Respublikanın ərazisində ən geniş meşə zolağı ilə əhatələnmiş Batabat yaylağı həm də Zəngəzur Milli Parkının ərazisində təbiət abidəsi kimi də qorunmaqdadır. Çinin buranın təbiəti, gözəlliyi insanları çox valeh eləyir. Yəni burada istər xarici qonaqlar olsun, istər yerli qonaqlarımız olsun, bunlar hamı tərəfindən rəğbətlə qarşılanır. Naxçıvanda 225-dən artıq mineral bulaq var ki, onlardan da biri hazırda olduğumuz Batabat gölünün öz mənbəyini götürdüyü zor bulaqdır. Bulaq yay ayı olmasına baxmayaraq həm müalicəviliyinə görə, həm də soyuluğuna görə Naxçıvandakı məşhur bulaqlardan heç də geri qalmır. Əsasən turistlər daha çox turistlərin marağını cəlb edir bu bulaqlar. Nəyə görə həm özünün tarixi çox zəngindir, həm də ki, yəni müalicəvi cəhətdən, sağlamlığa xeyri cəhətdən çox əhəmiyyətli bulaqlardır. Batabat turizm məkanı olaraq yaylarında olduğu kimi qışda da turistlərdən kəsaldığı yaşamır. Çünki Naxçıvanda dağ turizminin inkişaf etdirilməsi üçün turistlərin bu məkanlara rahat gəliş-gedişini təmin etmək məqsədi ilə bütün infrastruktur layihələr həyata keçirilib. Qışda da təbii ki, bura turistlər çox gəlir, çünki burada gördüyünüz bütün ərazi qarla örtülü olur, gölün üzəri donur, gölün üzəri də qarla örtülü olur, xüsusi bir gözəllik qartır və burada qarın qışda yani hündürlüyü təxminən hardasa 3 metrə yaxın qar hündürlüyü mövcud olur ki, buna insanların xüsusən diqqətini çəkir. Çünki Batabat yaylağına xarici ölkələrdən gələn turistləri cəlb etmək məqsədi ilə xüsusi olaraq Naxçıvan şəhərinin mərkəzindən turizm marşrutları da yaradılıb. Mən Naxçıvana gəlmişdim 15 ilindən qabaq. Cümbə gün yaxşılaşır, cümbə gün yuxarı gedir və mən ehsas edirəm və görürəm dərindən ki, Naxçıvan turizmə çox ərziş qayıldı. Yəni turizmə vaxt və pul xəşdi. Bunun da bu görəcəkmi? Yəni bunun bu dedim səmərəsini görəcəklər. Qeyd edək ki, Muxtar Respublikada turizmin bütün növlərini inkişaf etdirmək üçün potensial mövcuddur. Son illər isə Naxçıvanda turizmin inkişafına göstərilən diqqət nəticəsində ekoloji, dini, sağlamlıq və alternativ turizm növləri turizm marşrutuna salınaraq dünya turistlərinə çatdırılmaqdadır. Rəşad Vəkiloğlu, Çingiz Kamal, Space Xəbər, Naxçıvan. Pambıq tarlası